Barış'ı çok sevmiyorum. Yaya çok severim. Ressamlığa uşaqlıqdan başlamışam. Amma bir müddət ara verdim. Bundan qabaq yenidən başladım. Özüm çəkməyə başlamışam. Portret çəkməyə başladım birinci. Portret çəkməyi çox xoşlayıram. İsti rəngləri sevirəm. Düşünürəm ki, bu insanlara daha çox pozitiv enerji verir. Abstrakt üslubunu xoşlayıram. Pop art üslubunu xoşlayıram. Rəngli şəkilləri çox xoşlayıram, rəngli çəkməyi. Rəssamlıq Akademiyasına daxil olum, rəssamlığı dərindən öyrənim. Xarici ölkələrdə, o cümlədən Azərbaycanda təşkil olan sərgilərdə iştirak edeyim. Mən həm rəngli qələmlərlə çəkirəm, həm sadə qələmlə çəkirəm. Sadə qələmlə tez olur qutarır, amma rəngli qələmlərlə çəkirəm də geç qutarır. Çox çalışmaq lazımdır. Yəni, fırçanı əldən qoymamaq lazımdır. Çox çəkdikcə əlim daha çox öyrəşdi. İndi yaxşı alınır məncə. Bəyənilir.